İzləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Xəbər verdiyimiz kimi ötən gün axşam saatlarında Milli Məclisin deputatı Fazil Mustafaya qarşı Kalaşnikov avtomatından istifadə edilərək terror aktı törədilib. Milli Az xəbər verir ki, Qafqaz İnfonun əldə etdiyi məlumata görə hadisə zamanı deputatın avtomobilinə də ziyan dəyib. Belə ki, güllələrdən biri Fazil Mustafanın avtomobilinə dəyib. Millət vəkilinin 99MV009 nömrəli avtomobili özünü idarə etdiyi bildirilir. Hadisə yerindən maşının fotolarını təqdim edirik.